Güclü külək mi geçevirdə fəsadlar törədib. Təbiət hadisəsi zamanı şəhərin Üzeyir Hacıbəyev küçəsində iri gövdəli çinar ağacı qırılaraq qaz borusunun üzərinə düşüb. Nəticədə həmin ünvanda 3 binada yaşayan 45 abonentə qaz verilməsində fasilələr yaranıb. Adiyyatı qurumlar əməkdaşları əraziyə gələrək yaranmış problemi aradan qaldırıblar. Bina sakinləri bildiriblər ki, dəfələrlə adiyyatı qurumlara məlumat verilsə də, quru çinar ağacı oradan kəsilib götürülməyib. Ötən gecə əsən güclü külək isə həmin iri gövdəli ağacın bir hissəsini binanın üzərinə aşırıb. Gecə saat 12-1 idi. Nə tər düşdüsə, gecə məhsul qoru gəl, qorxuma o ağacın qorxun. Qırılır, tökülür, uşaqların başına düşəcək. Axşama mənim evim birinci mərtəbə. Qazım, krosnum, antinam, hamısı qırılıb. İmkansız adamlarıq da düzəltmirlər. Biz hər yerə müraciət edəmişik, ağacı kəsmirlər. Gecə olub. Hə. Ne ağacıymış biz? Güclü külək Nur şəhərinin Nizami, Nəriman Nərimanov, Aşıq Qurbani, Rəsul Rıza küçələrində də müxtəlif növ ağacları kökündən qoparıb. Təbiət hadisəsi zamanı xəsarət alan olmayıb. Aşan ağaclar Mingəçevir Yaşıllaşdırma Sanitar Təmizlik İdarəsinin əməkdaşları tərəfindən ərazidən götürülüb. Cəmilə Nəsir qızı Rahim İbrahimoğlu, Xanım Mircəfərli, Dünya TV.